Əqidə elmlərinin adından da bilinədiyi imandır, əhl-i sünnə və cəmaa. Əhl-i sünnə və cəmaa əqidə elminə nə deyir? İman deyilir. Və əqidə elminə, əhl-i sünnə və cəmaa iman deyir və bununla bərabər bütün məsələləri nə edir? Öz içinə alır. Yəni, əhatə edir bütün əqidə bu məsələləri. Ona görə də Allah Subhanahu taala buyurur ki: "Vəmən yəkfur bil iman faqad habita amaluhu." Kim imanı inkar edərsə onun əməli batil olar. Ayət. Maide surətinin 5-ci ayəsi. Kim imanı inkar edərsə imandan məqsəd nədir bu ayədə? Əqidə. Əqidə, əqidəyə də daxildir. Hə, tohid, tohidin özü də əqidədir. Yəni bu isimlər hansı ki sadaladıq əqidədir, tohiddir, sünnədir, şəriətdir və imandır. Və imandan da məna burada tohiddir. Kim tohidi inkar edərsə, əqidəni inkar edərsə. Və iman adında da bir neçə kitablar yazılıb. Onlardan biri Əbi Ubeydil Qasim bin Səlləmin iman kitabı, Eləcə İbn Məndanın iman kitabı. Altıncı isim Əhl-i Sünnə və Cəmaatda Usulüddin və Usulüddiyana dinin əsasları deyilir. Dəyanətin və yaxud dəyanətin əsasları dinin əsaslarıdır. Dinin əsasları da deyəndə nə nəzərdə tutulur? İslamın rükunları, imanın rükunları və başqa etiqadi məsələlər nəzərdə tutulur dinin əsasları deyilə. Bu vaqədə də bir neçə kitab yazıb, onlardan bir Əl-İbən ən usulü deyənə dinin əsaslarının dəyanı Əşərinin 324-cü də vəfat edib və yaxud Usulüddin el-Bəqdadinin Usulüddin kitabı. Yəni Əhl-i Sünnə və Cəmaatda, yəni bəzi alimlər deyiblər ki, dini belə adlandırmaq olmaz. Yəni belə demək olmaz dinin əsasları. Və dini əsasa və fərəyə bölmək olmaz. Çünki deyir bunu sələflər bölməyib, nə sabilərdən varid olub. Nə sahabilərdən varid olub, nə tabinlərdən, nə də tabinlərdən, təbə tabinlərdən dini əsaslara və fırlara bölmək varid olmayıb. Və bu təqsim də doğru təqsim deyil, düz gəlmir. Hə? Şəxlüsan. Və bunun deyib, yaxşı olmayan şeylərə gətirib çıxardır. Aqibəti yaxşı olmayan şeylərə çıxardır. Ola bilsin ki, deyir, onlardan da biri odur ki, deyir, İslam barədə cahil olan etiqad eləsin ki, İslam dininə daxil olan, İslam dininə daxil olub, o barədə cahil olan etiqad eləsin ki, dində elə məsələlər var ki, furular var, onları etməsən də olar. Ona görə, əsas sayılır. Ona görə. Furu, yəni şaxələr, budaqlar. Biri var əsas, əsas nədir? Ağacın kötüyüdür, yani kuru isə ağacın budaqlarını deyir. Və yaxud desinlər ki, dində özəy var və dində qabıq var. Və bəzi alimlər deyir ki, Əl-əsləm ən yuqal əqidətun və şəriə. Bəzi alimlər deyirlər ki, ən yaxşısı odur ki, desin ki, əqidə və yaxud şəriə və yaxud elmi məsələlər və əməli məsələlər. Çünki kuru nəzərdə tutanda çoxu bir neçə şeylər nəzərdə tutulurlar. Onlardan biri də ki, əməli məsələlərdir, fikir məsələlərdir, bəziləri də usul məsələlərdir, elmi məsələlərdir, yəni əqidə məsələlərdir. Ona görə deyir, yaxşısı ki, o da desinlər ki, əl-məsələ-i ilmiyyə və əl-məsələ-i əməliyyə, elmi məsələlər və əməli məsələlər və yaxud elmilər və əməlilər. Ümumiyyətlə, Əhl-i Sünnə və Cəmaatın bu barədə deməsi, baxmayaraq ki, Şeyxülislam bu kəlməyə deyib, amma özü bu barədə kitab yazıb və adlandırıb. Elə bu barədə adlandırıb ki, yəni buna yaxın ki, dinin əsasları və furuları. Yəni, Əhl-i Sünnə və Cəmaat da dinin əsasları və furuları deyəndə onlarda məqsəd o deyil ki, dində əsas var və dində şaxələr var, budaqlar var, furular var. Yəni, sən əsası gətirirsən, amma furu gətirməsən də olar. Yox, Əhl-i Sünnə məqsəd bu deyil. Çünki Əhl-i Sünnəyə görə din bir şeydir. Amma din parçalanmır, din nədir? Parçalanmır, din bir şeydir, hamısı bir şeydir. Amma əsas məqsəd odur ki, yəni dində mühüm şey var və ondan da daha mühüm şey var ki, dinin binası var, hansı ki, başqa şeylər onun üzərində qurulur.
O da nədir? Məsələn, əqidə məsələləridir. Ona görə de ki, dinin əsasları nə üçün? Çünki bir yerdə qalan başqa şey onun üzərində qurulur. Əgər sənin əqidin səhih olarsa, əməllərin də qəbul olar. Səhih olmazsa nə olar? Əməllərin də batıl olur. Yəni bu o demək deyil ki, dinin əsasları və dinin budaqları, şaxələri, yəni sən əsasları götürdün, budaqlarını şərhə götürməyə də bilərsən. Yox. Ona görə bəzi alimlər deyiblər ki, bunu işlətməmək yaxşıdır. Nə üçün? Çünki cahillər belə başa düşə bilərlər ki, yəni orada əsas var, əsası gətirirsən, çıxardı, şey, furunu gətirməsən də olar. Amma biz əhlüsünlə qəsdim bilirik ki, əhlüsünlə qəsdi odur ki, nədir? Yəni dində mühüm olan şey var və ondan daha mühüm olan da şey var. Bu məsələyə olan, aid olan ikinci məsələdə əhlüsünlə və cəmaatdan qeyrilərində əqidə elminin adları. Biz bildik ki, əhlüsünlə və cəmaatda əqidə elminin bir neçə adları var. Hansılar idi? Kim sayar? Əqidə. Bir dəqiqə. Əqidə. Sahib səndən soruş. Əqidə. Əqidə, tövhid, sünnə, şəriət. Bir də ki, İman, sonra dinin əsasları. Fikul Əkbər kimi də tanınır əqidə elmi əhlüsünnə və cəmaatda. Fikul Əkbər kitabı. Fikul Əkbər, yəni fikul furu var, fikul furu. Yəni fikin məsələlər və fikul Əkbər. Yəni o da o barədə Əbu Hanifə rahimehullah kitabı yazıb. Bu məsələyə olan aid olan ikinci məsələ əhlüsünnə və cəmaatdan qeyrilərində əqidə elminin adları. Onlardan biri kəlam elmidir. Bu adı da mütəkəllimlərdə əqidə elminin adıdır. Əgər mütəkəllim deyəndə ki, kəlam elmi belədir, kəlam belədir, onların qəsdi nədir? Əqidədir. Mütəkəllimlər də kimdir? Mütəzzə, Əşairə, Naturiyyə, Ləbiyyə. Bunlar hamısı mütəkəllimlərdir. Yəni Hənəfi deyənlər özlərinə. Bu ad da, yəni əqidə elminə bu adı qoymağı da xatadır, kəlam elmi. Nə üçün? Çünki kəlam elminin məsdəri bəşər ağlıdır. Kəlam elmi elə bir ki, fəlsəfənin islamlaşdırılmış bir formasıdır. Əsası nəyindən götürürlər? Əsası ağıldan götürülür. Həmin elmdə Hindlərin və Yunanların fəlsəfəsinin üzərində qurulub. Kəlam elmi Hindlərin və Yunanların fəlsəfələrinin üzərində qurulub. Tohidin məsdəri isə nədir? Tohidin məsdəri vəhidir. Allah subhanətə Allah və Peyğəmbər s.ə.v. dediyi şeylər. Yəni, kəlam elmi demək əqidiyə nədir? Xatadır. Çünki kəlam elmi bəşərin ağlından götürülür. Eləcə də kəlam elmi insanı heyrətə gətirir. Həmişə onun sahibi dahilli, şəkübə içərisində olur. Ona görə də sələflər həmişə kəlam elmi neyiniblər, məzəmmət ediblər. Tohid elmdir, yaqinlikdir, imandır. Təlsəfə nədir? Kəlam nədir? Kəlam azınlıqdır, çaşqınlıqdır, heyrətdir, şəkübədir. Ona görə inşallah gələn dərslərdə gələcək ki, kəlam əhlindən olan kəlam alimlərin, yəni o kəlam elmində ən yüksək dərəcəyə çatanlar necə heyrətə gəliblər ömürlərin arxasında. Kəlam elmi özü fəlsəfənin islamlaşdırılmış formasıdır. Hansı ki, qayda qanundur, qayda qanun qoyulub və həmin qayda qanunla da ehtiqadı axtarırlar. Ehtiqadların həmin qayda qanunla götürürlər. Fəlsəfə də, məsələn, deyirsən ki, məsələn, bu aləmi kim yaradıb? Allah. Dəlil nədir ki, Allah yaradıb? Deyir, dəlil odur ki, məsələn, Allah yaranmaqdan ötürü birinci məxluqatlar yaranmalıdır. Hə? Dəlil nədir ki, məxluqatlar yaranıb? Dəlil mi lazımdır məxluqatın yaranmaqına? Məxluqatın olmağı ilə dəlildir ki, o yaradan var da. Amma bunlar neynirlər? Bunlar axtarırlar. Yox ki, birinci ispat eləmək lazımdır ki, sahib yaradım. Sahibin yaranmasına dəlil lazımdır. Toğ yaradı, yoxsa dinlə. Fəlsəfə. Yəni, əhli şəkübə içində olur. İkinci adlarından biri fəlsəfədir. Fəlsəfə elmi deyirlər əqidə elminə.
Bu istilahda tevhid və əqidə elminə xata olaraq itlaq edirlər, deyilir və tevhid əqidə elminə fəlsəfə elmi demək olmaz. Çünki fəlsəfənin əsasları vəhmin üzərində qurulub, batillərin, xəyalların üzərində qurulub. Amma tevhid elmi nəyin üzərində qurulub? Quran və sünnənin üzərində qurulub. Üçüncü adlarından biri tasavvuf deyilir. Bunu da sufilər deyirlər, əqidə elminə tasavvuf deyirlər. Sufilər, fəlsəfəçilər və müstəşriqlər deyirlər, şəxsinaslar deyirlər tasavvuf. Bu da nədir? Bidətdir. Əqidəyə tasavvuf demək nədir? Bidətdir. Çünki sufilərin xarafatların üzərində qurulub bu şey, tasavvuf. Dördüncü, ilahiyyət deyilir. İlahiyyət. Əqidə elminə ilahiyyət deyilir. İlahiyyət. İlahilər də, məsələn, ilahilər, ilahiyyətə, ilahiyyətdir, filan kəs ilahiyyətdir də. Və bu da kəlam əhlindən, şəbşünaslardan ən çox, fəlsəfəçilərdən tanır. Bizdə lahut elmi deyilir, yəni ilahiyyətçi elmi. Lahut elmi. İlahiyyətçi deməkdir. Onlardan da biri metafiziya deyirlər. Metafiziya. Metafiziya ona da nədir? Yəni ki, mənası odur ki, təbiətin arxasında olan şey, görünməyən şey. Yəni, əqidə elminə deyirlər. Bu da fəlsəfələrdə və bəzi qərb yazıçılarında sanılandı. Və hər insan da özünə bir şey etiqad edir, din etiqad edir və onu din və əqidə adlandırırlar. Amma İslam əqidəsi isə İslam əqidəsi deyildikdə nə nəzərdə tutulur? Deyirik ki, İslam əqidəsi. Kimin əqidəsi nəzərdə tutulur? Əhlüsünnə və cəmaatın əqidəsi nəzərdə tutulur. İslam əqidəsi deyildikdə kəlam yox, fəlsəfə yox, tasavvuf yox. Nə nəzərdə tutulur? İslam əqidəsi deyildə əhlüsünnə və cəmaatın əqidəsi nəzərdə tutulur. Çünki Allah subhanahu ta'ala razı qaldığı İslamda nədir? O da. Hansı ki, Allah subhanahu ta'ala onu qulları üçün din olaraq razı qalır. Və sələfin əqidəsinə müxalif olan bütün əqidələr də İslamdan sayılmır. İslama nisbət olunsa belə. Əksinə, öz sahiblərinə nisbət olunur. Deyir ki, kəlam əhlinin əqidəsi filan şeydir. Məsələn, sufilərin əqidəsi. Deyilmir ki, İslam əqidəsi. İslam əqidəsi demək olmaz. Çünki İslamdan qıraq olan şeydir. İslam onlardan uzaqda. Özləri də deyirlər ki, kəlam əqidəsi, kələmsilər, maturudi əqidəsi, əşari əqidəsi, möhtəzilə əqidəsi. Demirlər ki, əhlüsünə və zaman əqidəsi və yaxud İslam əqidəsi. Özləri deyirlər ki, maturudi əqidəsi. Əqidəmiz nədir deyə, maturudi əqidəsini deyir. Ola bilsin ki, bəzi deyir, İslami bəhislər İslam əqidəsi adlandırsınlar həmin şeyləri. Nəyə görə? Coğrafi nisbətinə görə. Məsələn, burada müsəlmanlar yaşadığına görə deyirlər ki, müsəlmanların əqidəsi budur. Və yaxud tarixə görə. Və yaxud onları deyənlərin mücərrəd dəvətlərinə görə, ona nisbət olduqlarına görə. Ancaq həqiqətdə isə iş nə yerdədir? Əgər təhqiq etsək, həqiqət nə varsa, bütün əqidələr hara qaytarılmalıdır? Kitab və sünnəyə qaytarılır. Kitab və sünnəyə müvafiq olan hər şey qəbul olunur. Kitab və sünnəyə müxalif olan hər şey nə olunur? Rədd olunur. Deməli, İslam əqidəsi deyildikdə hansı əqidə nəzərdə tutulur? Əhlüsünnə və cəmaatın əqidəsi.